Azərbaycanda manatın məzənnəsini proqnozlaşdırmaq iqtisadi baxımdan mümkün deyil. Bu fikirləri konkret AZA iqtisadçı ekspert Natiq Cəfərli bildirib. Ekspertin sözlərinə görə ölkədə üzən məzənnə rejimi tətbiq olunmadığından manatın dəyəri inzibati qaydada müəyyən edilir. Azərbaycan manatı dollarla bağlı inzibati qaydada tənzimlənir. Bizdə bazar mexanizminə əsaslanan iqtisadi kateqoriyaya aid üzən məzənnə rejimi yoxdur. Buna görə də manatın məzənnəsində dəyişiklikləri iqtisadi nöqteyi nəzərdən əvvəlcədən proqnozlaşdırmaq çox çətindir. Natiq Cəfərli qeyd edib ki, Mərkəzi Bank və hökumət istənilən vaxt məzənnə ilə bağlı inzibati qərar verə bilər. Mərkəzi Bankın və hökumətin əlində manatın məzənnəsini dəyişmək üçün bütün alətlər var, necə ki, biz bunu 2015-ci ildə gördük. Əgər neftin qiyməti ucuzlaşacaqsa və Azərbaycanın valyuta gəlirləri azalmağa davam edəcəksə, o zaman 2026-cı ildə və ya 2027-ci ilin əvvəlində manatın məzənnəsi ilə bağlı inzibati qərar vermək məcburiyyəti yarana bilər. Ekspert hesab edir ki, bu baxımdan 2026-cı ildə manatın məzənnəsindəki mümkün dəyişikliklər əsasən neftin qiymətindən və ölkənin valyuta ehtiyatlarının səviyyəsindən asılı olacaq. Azərbaycanda həkimlərin və orta tibb işçilərinin maaşları artırılacaq. No Comment AZ xəbər verir ki, bu barədə Tibbi Ərazi Bölmələrini İdarə Etmə Birliyinin təbib icraçı direktoru Vüqar Qurbanov məlumat verib. Vüqar Qurbanovun sözlərinə görə yaxın gələcəkdə həkimlərin və orta tibb işçilərinin əmək haqlarının artırılması ilə bağlı layihələr hazırlanır. İcraçı direktor qeyd edib ki, bu layihələrin təqdimatı planlaşdırılır. Prezident Administrasiyasının sabiq rəhbəri və Amiyanın sabiq prezidenti hazırda dövlətə xəyanət və hakimiyyəti zorla ələ keçirmək ittihamı barəsində ev həbsi seçilən Ramiz Mehdiyevin Amiyada köməkçisi olan Eldar Qurbanoğlu Əmirovun həbs edildiyi barədə media məlumat yayır. No Comment AZA istinadən xəbər verir ki, bu Əmirovun həbsi haqda ilk məlumat deyil. Hələ 14 fevral 2022-ci ildə Ramiz Mehdiyev Amiyanın prezidenti vəzifəsindən çıxarılan gün onun saxlanıldığı xəbəri yayılmışdı. Bildirilirdi ki, AYMA prezidenti katibliyinin rəisi, siyasi elmlər doktoru Eldar Qurbanoğlu Əmirov hüquq mühafizə orqanlarının həyata keçirdiyi əməliyyat zamanı tutulub. Bəs bu Eldar Əmirov kimdir ki, vaxtaşırı gündəmə gəlir? Məlumata görə 40 yaşlı Eldar Əmirov Ramiz Mehdiyevin baldızı oğludur. Əmirov Ramiz Mehdiyevin Amiyadakı sağ əli olduğu iddia edilir. Faktiki olaraq Amiyada Mehdiyevin iradəsinin ifadəçisi rolunu oynayıb.